Sabirabadda pambıq zavodunda yanğın zamanı Fövqəladə Hallar Nazirliyinin 18 əməkdaşı tüstüdən zəhərlənib. Reportun Aran Bürosunun məlumatına görə fevralın 19-unda, axşam saatlarında rayonun Axtaçı Muğan kəndində yerləşən pambıq qəbulu və emalı zavodunda yanğın söndürülən zaman Nazirliyin tüstüdən zəhərlənən əməkdaşları bunlardı. 25 yaşlı Arif Elçinoğlu Güləliyev, 24 yaşlı Allahşükür Baladadaşoğlu Dadaşlı, 33 yaşlı Şamon Şakiroğlu İsayev, 41 yaşlı Elman Telmanoğlu Ağayev, 32 yaşlı Nurlan Aydınoğlu Axundzadə, 41 yaşlı Rail Əflanoğlu Səmədov, 35 yaşlı Vüqar Əkbəroğlu Abdullayev, 42 yaşlı Vüsal Ramizoğlu Qubadov, 35 yaşlı Anar Şahinoğlu Teymurov, 41 yaşlı Əli Mövsüm Adiloğlu Nağıyev, 39 yaşlı Ələsgər Möhlətoğlu Ağayev, 28 yaşlı Kənan Lazımoğlu Zeynalov, 39 yaşlı Murad Həsənağaoğlu Əliyev, 32 yaşlı Səftər Qəhrəmanoğlu Əskərov, 41 yaşlı Rəşad Nəbioğlu Vəliyev, 30 yaşlı Şəmistan Namiqoğlu Zeynalov. Həmçinin Neftçala rayon sakini 32 yaşlı Tərlan Adıbalıoğlu Həbibov, Hacıqabul rayon sakini 40 yaşlı Feyruz Firuzoğlu Rəhimov da tüstüdən zəhərlənib. Onlar Sabirabad rayon mərkəzi xəstəxanasına çatdırılıb. İlk tibbi yardım göstərildikdən sonra əksəriyyəti ambulator müalicəyə buraxılıb. Fövqəladə Hallar Nazirliyi isə bu hadisəni təksib etdi.